Uşaqlar bizim gələcəyimizdir və onlar da yaşamaq üçün insani hüquqlara sahibdirlər. İrqi, dili, milləti nə olursa olsun, hər bir uşağın haqqı var ki, öz hüquqlarından istifadə etsin. Bu onun fərdi inkişafı və xoşbəxt gələcəyi üçün labüddür. Gələcəyimizin necə olması bugün uşaqların haqq və hüquqlarını necə təmin etməyimizdən asılıdır. Yaşamaq, inkişaf etmək və öz gələcəyini qurmaq üçün öz hüquqları var. Dövlətimiz və onun qanunları da bu baxımdan uşaqların hüquqlarını qoruyur, onun təmin edilməsi üçün tədbirlər görür. Hər bir uşağın yaşamaq, normal şəkildə fiziki, əqli və mənəvi cəhətdən inkişaf etmək hüququ vardır. Qeyd edək ki, ənənəvi olaraq Ombudsman tərəfindən Uşaq Hüquqları haqqında konvensiyanın qəbul edilməsinin ildönümü ərəfəsində oktyabrın 20-sindən noyabrın 20-sinədək ölkəmizdə Uşaq Hüquqları aylığı elan edilir. Biz hər birimiz öz hüquqlarımızı bilməli və onu tələb etməliyik. Buna hər kəsin haqqı vardır. Uşaqları hüquqlarından məhrum etməməli və buna imkan verilməliyik. Çünki bir uşağın hüquqlarını əlindən almaq, həm də onun gələcəyini oğurlamaq deməkdir. Gəlin onların hüquqlarını qoruyaq və təmin edək. Axı onlar bizim gələcəyimizdir.